bilirsiniz ki, həbsdən əvvəl də belə bir kampaniya var idi ki, bu qədər sərt tənqidçini hökumət niyə həbs eləmir? Bu sirr deyil. Azadlıq Radiosunun forumlarında belə yazılar gedirdi. Biz o Azadlıq Radiosunun proqramlarında iştirak edərkən ayrı-ayrı internet fəalları, hökumətin qızışdırdığı internet fəalları bunu yazırdılar. Bununla bir nüfuz zərbəsi vurmaq istəyirdilər. Ancaq hakimiyyət məni həbs eləmək məcburiyyətində qalandan sonra məni azadlığa buraxmamaq seçimini elədi ki, daha çox izolyasiya eləsin. Və onlar bizə əlbəttə ki, bununla bir xüsusi zərbə vurduqlarını düşünürlər. Qətiyyən belə deyil. Onların xalqa münasibəti necədirsə, mənim də onlara münasibətim elədir. Ona görə də bizim aramızda hər hansı bir nəyisə keçməkdən, güzəşdən söhbət ola bilməz. Bunlar onu dəqiq bilirlər. Ona görə də düz yoldadılar. Biz də düz yollayıq. Mən həbsdə olmamışdan əvvəl Azərbaycan Xalq Cəbhəsi Partiyası Ali Məclisin rəyasətiyyətinin üzvü olmuşam. Ona qədər 6 il müddətində Xalq Cəbhəsinin gənclər təşkilatına rəhbərliyi eləmişəm. Və təxminən 70-lik yaşlarımdan xalq hərəkatında bu prosesin içərisində olmuşam. Həbsdə olduğum müddətdə Xalq Cəbhəsinin sədri, məni Xalq Cəbhəsi sədrinin müavini təyin eləyib. Azərbaycan hökuməti ilə mübarizə aparmaq üçün bir mənalı şəkildə mənə heç bir vəzifə, heç bir tutuq lazım deyil. Bununla belə mən bu etimada görə də Xalq Cəbhəsinin sədrinə təşəkkür edirəm. Siyasi fəaliyyətim əlbəttə Xalq Cəbhəsi partiyasında olacaq və bunun forması ilə bağlı Xalq Cəbhəsinin rəhbərliyi ilə müzakirələr aparacağıq, Xalq Cəbhəsinin rəhbərliyi ilə danışacağıq. Bu partiya necə qərar verəcəksə biz də o istiqamətdə davam eləyəcəyik. Onlar bizi planlarımızdan geri çəkindirə bilmədilər. Belə bir planımız var idi, elədik bunu. Yəni ona görə də hər şey qanuna uyğun və planlı şəkildə davam eləyir. Azərbaycan xalqı azadlıq qapılarını açana qədər məhbəsin dəmir qapılarını döyəcəyik. Yəni, bir mənalı şəkildə mübarizə davam edəcək, bir mənalı şəkildə mübarizənin qaynar nöqtələrində olacaq. Xalq bizi harada arzuluyorsa, biz orada olacaq. Bir mənalı şəkildə fikrimiz qətiyyən hər hansı bir spekulyasiya getmək deyil, hər hansı bir əlavə düşüncə ola bilməz. Dostlar istəyirəm bilsinlər ki, bu 5 il sadəcə olaraq məni bu mübarizə üçün yaxşıca silahlandırıb.